olsa bahat diyar adam. Biraz da hal gelse rahat diyar adam. Biraz da hal gelse rahat diyar adam. Soyca hargah olsa rahat diyar adam. Biraz da hal gelse rahat diyar adam. Biraz da hal gelse rahat diyar adam. Alkış olan yerde baba diyar adam. Biraz da hal gelse rahat diyar adam. Müqavimət göstərərik düşmənə. Sən zarafat ya nə deyim bir dənə. Ölçün et salavat da düşmür sənə. Mömin adam üçün salavat deyər adam. Mömin adam üçün salavat deyər adam. Biraz alqış olsa babat deyər adam. Biraz alqış olsa babat deyər adam. Yönəndə mən dirçəlirəm deyirsən. Sonra oturub dincəlirəm deyirsən. Toya yarım saat gəlirəm deyirsən. Heç xiridar toyna saat deyər adam. Heç xiridar toyna saat deyər adam. Alqış olan yerdə baba deyər adam. İstədiyimi həmişə etmişəm mən. Hara çağırıblar ora getmişəm mən. Hara çağırıblar ora getmişəm mən. Böylərdən bu cür eşitmişəm mən. Böylərdən bu cür eşitmişəm mən. Ciddini zarafat zarafat deyər adam. Ciddini zarafat zarafat deyər adam. Alqış olan yerdə baba deyər adam. Bu zarafat edən kimi qəmi gəlir. Yavaş qərdəş oğlu diyan əmi gəlir. Bir ay yarım sonra məhərrəmi gəlir. İmkan olsa biraz da qəhd deyər adam. İmkan olsa biraz da qəhd deyər adam. Alqış olan yerdə baba deyər adam. Alqış olan yerdə baba deyər adam. Burada hünər göstərir, rəqiblərin cavabların qeytərir. Məhəyyəmiyyətən cəmaat pul verir. Arada sağ olsun cəmaat deyər adam. Arada sağ olsun cəmaat deyər adam. Alqış olan yerdə babat deyər adam. Aşıqların qoltuğunda salcı var. Meyxanadan gör nə qədər razı var. Bu qədər burada meyxananın bazı var. Bu qədər burada meyxananın bazı var. Bu cür toyda oynadım at deyər adam. Bu cür toyda oynadım at deyər adam. Yaşad bu meydana ləzətam verib. Xiridarı canlı proqram verib. Mənə böyük Allah elə ilham verib. 500 il aman versə həyat deyər adam. 500 il aman versə həyat deyər adam. Alqış olan yerdə babat deyər adam. Rəşada inanmıram yalandan deyir. Mən burdan deyirəm o oyandan deyir. Allahdan dindən imandan deyir. Kasıb toyuna 500 manat deyər adam. Kasıb toyuna 500 manat deyər adam. Alqış olan yerdə rahat deyər adam. Sən sözün yadda xatirə düşmür. Canavara düşən alqış şirə düşmür. 500 manat da hər şairə düşmür. 500 manat da hər şairə düşmür. Sözün söz olsa ay bırat deyər adam. Sözün söz olsa ay bırat deyər adam. Alqış olsa toyda baba deyər adam. Yadma başqa təntənə düşmür. Gör nə vaxtı əlmə mən yenə düşmür. 500 manat ay qaqaş sənə düşmür. Olsa sözüm 500 karah deyər adam. Olsa sözüm 500 karah deyər adam. Alqış olan yerdə baba deyər adam. Təki belə toylar keçə xoş həvəsdə. Görək bu möminləri dəstə dəstə. Şiyyə fərq eyləməz hicab üstə. Laf sözün serez qazamaq deyər adam. Laf sözün serez qazamaq deyər adam. Alqış olan yerdə rahat deyər adam. Cəmaatın sözündən inciyərsüz. Gez gələndə ki sözdən yiyərsüz. Darıxma toysuz qalanda deyərsüz. Tulka olsa izdavat deyər adam. Bu tulka olsa izdavat deyər adam. Alqış olsa toyda baba deyər adam. Abının mollalıq olmayıb xanında. Mən görmüşəm qonşunun əhsanında. Yarım litri vurub qəbir yanında. Vəl mominiyinə möminat deyər adam. Vəl mominiyinə möminat deyər adam. Alqış olsa toyda rahat deyər adam. Gərəkdir dəstəyimi verim Orxana. Orxan hicab ki bağlıdır imana. Haqqı etmədən ehtiyat deyər adam. Haqqı etmədən ehtiyat deyər adam. Alqış olan yerdə rahat deyər adam. İndi gəl
gəlmişəm hala. Səs eləmə alqışda yayılmış sala. Məşhodi ver qabağa ver dala. Tərlan birini seçsə nizah deyər adam. Tərlan birini seçsə nizah deyər adam. Alqış olan yerdə baba deyər. Əvvəlan sənətkarın şirin sözü üçün xiridar eyran olmayıb özü üçün. Xiridar eyran olmayıb özü üçün. Pərviz dünən penzey alıb özü üçün. Bilməsən sehirli xalat deyər adam. Bilməsən sehirli xalat deyər adam. Hə, Pərviz deyməklə Rəşadı haqlayıb. Gör bir harda tutub onu saxlayıb. Gör bir harda tutub onu saxlayıb. Nə var, nə var, bir dənə izatı bağlayıb. Tutub əlində plakat deyər adam. Tutub əlində plakat deyər adam. Alqış olan yerdə rahat deyər adam. Qaraldımıram meyxananın şiirini. Demirəm aşıbqasından heç birini. Heç kiminsə səhvini, təqsirini. Əlində eləyib plakat deyər adam. Əlində eləyib plakat deyər adam. Alqış olan yerdə babat deyər adam. Rəşad dağlı bilir neyniyib. Güclü söz qazanına gedir qeyniyib. Biri deyir o birisi təkrar eləyir. Deyəndə bir dəfə pesah deyər adam. Deyəndə bir dəfə pesah deyər adam. Alqış olan yerdə babah deyər adam. Pərvizinə xırdalıyım bir sözü. Əybi yoxdur olsun cəhənnəm özü. Əybi yoxdur olsun cəhənnəm özü. Mən başa sala bilmirəm Pərvizi. Qədir gecəsi uşağına yat deyər adam. Qədir gecəsi uşağına yat deyər adam. Alqış olan yerdə baba deyər adam. Sən nə dua eylədin iltimas odur. Mən udmuşam öz meyxanamda pas odur. Tekrar eləmək əyib dögür əsas odur. Mənasın ondan iki qat deyər adam. Mənasın ondan iki qat deyər adam. Alqış olan yerdə rahat deyər adam. Bunlarını inkar eləyirəm düz demir. Böyük kiçik hörmətini gözləmir. Böyük kiçik hörmətini gözləmir. Kimə tələbat yoxdur demək söz demir. Qazanmaq üçün tələbat deyər adam. Qazanmaq üçün tələbat deyər adam. Alqış olan yerdə babat deyər adam. Qurban olum əvvəl fəzlin ürəyinə. Siratın üstə ox batdı bəbəynə. Fəratın üstə ox batdı bəbəynə. Hər yetənin yapışmıyın ətəynə. Əhli beytə rahi nicat deyər adam. Əhli beytə rahi nicat deyər adam. Alqış olan yerdə babat deyər adam. Alqış olan yerdə babat deyər adam. Əz toyun həkk olacaq yaddaşa. Mən sənə arzu eləyirəm yüz yaşa. Çağırmaq bu qartalı düşdük başa. Sərsə bülbülə toy büsah deyər adam. Sərsə bülbülə toy büsah deyər adam. Görək bu qartalın nədir məqsədi. Gəlin pozmayaq ortadan sərhədi. Pərviz vəl müslümün müslümat nədir. Bunu adam eləyəndə vəfat deyər adam. Bunu adam eləyəndə vəfat deyər adam. Alqış olan yerdə vəfat deyər adam. Mən o sözü demədim ayrıca adnan. Əcəb dini deyir Vüqar Rəşadnan. Mənə maraqlıdır bu dini savadnan. Toyda deyişmə ləğviyyat deyər adam. Toyda deyişmə ləğviyyat deyər adam. Alqış olan yerdə rahat deyər adam. Alqış olan yerdə rahat deyər adam. Alqış olan yerdə rahat deyər adam.